eşitdiyinə görə Sevil xanıma qarşı ittihamlar səsləndirilib bugün. Bəli, Zahir müəllim, büyünlərim obrusu kanaldan ayrı bir də qız, bilmirəm, çıxıb ya telefon bağlantısı durub. Məncə Elgizin verilişində efirə bağlanmışdır. Elgizin verilişində mənim üçün ağzına gələni deyib, güya mən oğruyam, 2000 manat oğramışam. Nə bilim, Şəfqə xanım da bir tərəfdən ona dəstək durub. Qatıb qarışdırıblar. Bir məni dinleyin, ondan sonra ikimizə. Əgər lap mən oğramışamsa, oğlumda nəsə günah varsa, verin dövlətin hökuməti var, verin qayda qanun var. O eləsində, sən kimsən ki, durub mənim uşağımı yandırırsan, özü bu vəhşiliklə balta çəkirsən başına. Çox üzr istəyirəm, siz necə haqqınızı axtarırsınızsa, qarşı tərəfdə elə haqqını axtarır. Yəni bu çox normal bir haldır. Mən heç kimi yandırmam. Əgər mənə onlar nəsə eləsəydim, mən dövlətə müraciət eləyərdim ki, bunlar mənə şər atırlar, böhtən atırlar. Hələ mənim başım, mən o dövlətə də deyirəm, prokuraturaya bu günəm zəng eləmişəm ki, Ruslan müəllim, bunlar ağızlarına gələn mənə deyirlər. Bu nədir? Sən niyə bu qızı tutub bir içəri salmırsınız ki? Bu özü üçün at oynadır. Heç kim bu işə baxmır. Mənə o yandırır. Sevil xanım, bir istintak da var. Yəni bu gedənə qədər, bu mərhələ bitənə qədər, hələ ki bilirsiniz o cinayət təsdiqlənənə qədər o insanlar indi insandır da fikrini söyləyə bilər hər hansı. Mən Zahir müəllim, mən keçən il getmişdim də bu ailəyə. Dedim ki, qızımızı mən almıram, o qızımızı yığışdırın. Sevil xanım, sizdən çox özür istəyirəm. Mən dünənləri bu epizoda çox diqqətlə qulaq asdım. Sizin oğlunuz danışanda Zahir ondan canlı efirdə bağlantı qurdu. Sizin oğlunuz belə bir söz işlətdi ki, mən 3 ildir o qadınla ailəm kimi yaşayıram. Ailəm kimi, kəbin kəsiblər. Bu dini yerlərdə bu uşaq-muşaqlara kəbin elə kəsə-kəsə gedirlər. Xanım, çox xahiş edirəm. Sizin uşağınız uşaqdır gəlib, özü 25 yaşında oğlanla 30 yaşında qız gəlib kəbin kəsdirməyə. Demir ki, abala, sənin valideynin ana kəbin kəsdirməyə gəlir. Sənin zaksın var, sən kəbin kəsdirirsən. Xanım, xanım, icazə verirsin mən bunu aydınlığa. Əslində o məqam çox qeydiyyat, nikah kəsilmədən dini kəbin kəsilməz. Yəni ki, bu bizim qanunumuzda var. Zahir bəy, biz 10 ilə yaxındır bu veriliş var. Bəlkə də bir 11-ci dəfədir burada deyirəm bu sözü. Qafqaz Müsəlmanları İdarəsində xüsusi dövlətimizin qanuna uyğun fətva çıxarılıb. Vətəndaş vəziyyəti aktları vəsiqi olmadan, yəni orada qeydiyyata alınmadan bizim rəsmi din xadimlərimiz, məscidlərdə çalışan imamlarımız heç bir şəxsə kəbin oxumazlar. Göy məsciddə kəsiblər onun kəbinini. Üzr istəyirəm. Bu başqa məsələdir. Əgər eyliyiblərsə, qanunsuz eləyibsə, bunun yolu ayrıdır. Amma məsələnin kökündə nə durur? Sizin oğlunuz bunu kəbinə gedib də gəldi. Bəli, ikisi gediblər, kəbin kəsiblər. Yaxşı, sənin o qızın ata-anasından icazə vardı mı onun kəbin okumasını? Mən bilmirəm, heç mən... Sizin aldın, verdim, olub mu? Sizin aranızda alışveriş olub mu? Xeyr, xeyr, heç nə alışveriş. Yaxşı, ata-ananın xeyr duası olmadan, onda belə çıxır ki, sənin oğlun bunu öz başına addım atır, öz həyatını qurmaq üçün. Hədə qız onu evlənmək istəyir, şəriyyətimizə görə, dinimizə görə zaq sələ qalsın bir tərəfə, bağışlayın. Dövlət qanunun qalsın bir tərəfə. Dinimizdə deyir ki, yəni ilk dəfə ərə gedən qızın ata-anası yaşayırsa, onun üzərində bir mənəvi haq vardır. Ata-ananın izni olmadan heç bir din xadimi qız özü gəlib deyə ki, mənim kəbinimi kəs, mən özümə həyat qururam. O, ona kəbin kəsə bilməz, bağışlayın. Mən bunu dinimizə, qanunlarımıza görə deyirəm. Bu qızın ikincidir, ikinci. Qız birinci dəfə ərdə olub, boşanıb, uşağı da var. Xanım, üçüncü bir haldır da. Üzr istəyirəm, bu artıq, siz bayaq sual verdiniz başqa, indi deyirsiniz. İndi məsələnin kökündə nə durur? Sizin oğlunuz bu addımı atanda oğlanın izni olmadan əqdə oxumaq olarmı ona? Özbaşına qadın oxutura bilməz ki, bu tərəfin də deyək. Hədə ikisi gediblər, kəsdiriblər. Allah öz oğluğu da gərək, günahı bir tərəfi sənin oğlunda. Mən oğlumda da günahı kəsdirim ki, 34 yaşında qadını, sən ananın, atanın razılığı olmadan elçi yox. Demək, anam, anam bacım. Yox gedib kəbin kəsdirirsən. Onda burada sizin öz aranızda ailədə övladla bağlarınız qırılır. Sosial şəbəkələrdə deyilən məsələlərlə həyatımızı qururuq. Mənim, onun keçən illəri mən ora gedəndən sonra, mən getdiyim o evə, ailəyə, dedim ki, mən sizin qızınızı almıram, mən istəmirəm, bunu hamı da bilirdi.
Onlar məni sövdülər, təqdir elədilər, ağızlarına gələn dedilər. Anam, mən durdum, gəldim. Siz istəmirsiniz. Sonra sən oğlum istəyir, bax. Oğlum istəyirdi. Mən də oğluma dedim ki, əgər o qızı istəyirsənsə, mən Sevil ana, bax bir şey deyim də sizə. Bax, mənim anama qarşı kimsə hər hansı bir aqressiyanı nümayiş elətdirsəydi, hələ mən söyüş, təhqir, onları qoyuram bir tərəfi, çox barədə düşünmürəm. Amma hər hansı bir belə qaşını belə çatmış olsaydı, mən orada ailəmi qatardım bir yerə və anamı tutardım. Oğlumu elə eləmişdilər ki, qız elə eləmişdi ki, oğlum elə bir ki, estağfurullah, göydə Allah yerdə onu görürdü. O zaman Sevil xanım, gəlin günahı özünüzdə axtaraq da. Mənim gün kimi, dünən, bütün ev, hamı da deyir ki, sənin oğlun, o cür uşaq necə bir tələyə düşüb ki, sənin nəfəs alan, ailəyin hörmətini saxlayan insan necə gedib, o, onlar səni təqdirlədi, bu, onları tutdu səni yox. Anam, biz əslində bu hadisəni qınıyırıq. Şəxsi öz iradəsi ilə kimisə, üzr istəyirəm, ona tənbih etmək, bu... Doğru deyil. Yox, doğru deyil. Oğlumun günahı var, birinci gün hələ iki ondan qabaq onun kimi görəndə, pozğun qızı özünə arva demək istəyir. Amma məsələnin mahiyyəti... Amma bunu niyə yandırırlar? Yaxşı, üzr istəyirəm, sən, bak, dünən harada bir çıxışda gördüm ki, sizin oğlunuz, mən baxmışam bunu haradasa, sizin oğlunuz deyib ki, sizin ağızdan çıxan kəlamdır ya, deyir ki, mən danışığa gedirəm, yəni, belə bir yerdə gəlim çatdım. Kişi söhbəti var burada. O da bir kişidir. Haradasa desən, bu verilişdə gedir. Yox, o belə dedi ki, yəni, məni çağırdı. Mən də dedim, bir kişi xeylaqdır, məni çağırır. Mən də gedim, bir kişi kimi söhbət edir. Hər halda, hər halda. Dava olmayıb aralı. Atası ilə arasında dava olmayıbdır. Zahar bəy, hər halda, bu hadisənin hansı mədraya gedməsi haqqında siz oğlunuzdan... Siz ona dəqiq baxıydınız, indi gəlib deyiniz, oradan burdan xeylayamda dedim, bir kişi kimi söhbət eləməyə çağırır. Gedim, bu kişi kimi məsələn bitirək. Və deyir ki, natiqləndə əlinin arasında mübahisə olmayıb. Dolar oturub yeyib içiblər. Yaxşı, əgər bunu kəbin etmişdirsə... Mən etməmişəm. Fəlsizi yox, axır sizin oğunuz eləyib də bunu, qanlı. Eləyib. Üzr istəyirəm, artıq bunu hər yerdə deyir ki, mən buna ailə kimi baxırım. Ailə kimi baxırmışdı, ailə kimi baxırmış. Nə baş verdi bunların arasında? Nə baş verdi? Biz xəyanət edirik ona görə. Dünən oğlan əli qoşuldu Efrə və söylədi ki, WhatsApp-ını yönləndirmişdim öz WhatsApp-ıma, qızın WhatsApp-ını yönləndirib öz WhatsApp-ına, əlinin dediyinə görə və qızın bütün yazışmaları gəlib əliyə. Həmin telefonda qız oğrayıb vermir. Amma da problem yaxşı, indi üzr istəyirəm. Bax, indi bu özünə bir dəhşətli problemdir ki, çıxardılacaq. Qız deyir ki, bəndə bizim əlimizdədir, hər oldu pul verəcək, özümüzü təmsil çıxardacaq. Aranızda bunların arasında neçə il nəzarət olacaq ki, əgər bunların arasında inam yoxdursa, daim bunun telefonlarını, mesajlarına üzr istəyirəm. Ona görə də ayrıldı da. Problemin kökü budur ya. Sən artıq inanmırsan yoldaşıva. Ayrılmıyor. İnanmadığı üçün bunun bir yolu vardır. Ora bir siyasət, helim, bir fikirləşib, düşünmək. Uzaqlaşmağın da bir yolu vardır, birbaşa etmək olmaz. İndi əlinin dediyinə görə və ananın dediyinə görə bunlar bunu biləndən sonra uzaqlaşıblar. Uzaqlaşmışlar. Və sonra oradan zəng gəlibdir. Atasını çağırıb ona. Burada məsələ ona görə bir tərəfli gedir ki, o biri tərəfdə adam eşitməmişik deyə. Natiq kişi qoşulmur Efrə. Elgizin verilişində ağzına gələni deyir. Bura bağlasın, burada üzr istəyirəm. Dünən Natiq müəllimə, Zahar müəllim gildi, nə qədər zəng elədi, götürmədi. Axşam özü də mənə dedi ki, nə qədər. Dünən kişi gəlib az qalı mənim ayağımın altına yıxılıb ki, mən deyir, bilmədim, qızım onu yandıracaq. Mən apardım, mən birdən tutdum onu, Orxanla tutduq, yandırdı. Məncə, Natiq onu tutma, yəqin ki, öldürmək məqsədi ilə eləməyib. Yox, dedi, aparmışdım barışdırmağa ki, ayrılmasınlar. Mən də dedim, necə yəni barışdırmağa? Sənin qızının bütün Çünki, bax, 4 adam, 5 adam evdə yığılıb, əgər qəstən sırf əlini öldürmək istəsəkdir, əl onların əlindən çıxa bilməzdir. Bəli. Əl onların əlindən çıxa bilməzdir, bu mümkün deyil idi. Yəqin ki, onun əlini tutub, yəqin ki, o qız ona nəsə deyib, əli də ona nəsə deyib, dalaşmaq istəyəndə... Yox, kişi dedi ki, heç nə demədi əli. Əli heç nə ağzını açıb, heç nə deməyib. Əlini qız görən kimi Orxanla, Natiq deyir, mən özümü itirdim, tutdum əlinin qolundan. Deyib, birdən aralarında dava olar da. Orxanla Natiq tutub, qız da deyir, əlində şişənlə gəldi, tökdü. Natiq ona deyib ki, telefondakı, mən gəlirəm evə, əlini də gətirirəm evə. Əlini də gətirirəm evə, sizi... Biz qısa fasilədən sonra davam eləyəcəyik və...